Anam bacım qız gəlir, əli ayağı düz gəlir. Yetdi oğul istərən bircə dənə qız gəlir. Bu nə şox yer işdə? Elə bil Qarabağ atı gəlirdi ona, düm içinə tüpüş. Aynura burada neyir? Bir dəqiqə xınanı əlimə yox, başıma yıxacaqlar ya. İcazə verin, mən deyim. Tanışlar! Məni sevir, bunu alır. Tanışlar! Mən buna necə əhsən deyim. Nizat, vaat düzünü de. Sənin bu qızdan aranda dışpış olub. Dışpış nədir? Ağzında salit atırsan. Çıxacaq bu işin axırına. Bu işin altından da belə çıxdıq. Yox, hələ çıxmamsan. Sənə danqrat lazımdır. Baş sponsor Bizon. Xüsusi sponsorlar Bakıxanov Çörək Zavodu, Madeira Mebel. Sponsorlar Best Home Az, Daşınmaz Əmlak Eylan Saytı, BMZ College Xaricdə Təhsil Mərkəzi, Mərkəzi Univermağ, İmperial Ceramic Center və Kafa Dengi Restoran təqdim edir. Sevir, sevmir. Şənbə günü 15:15-də Xəzərdə.